Klasik Cheri qəhvəsi. Xalis dad. Sənin üçün yaradılmış. Cheri qəhvəsi. Orijinal. Güclü dad. Sənin üçün yaradılmış. Cheri qəhvəsi. Sənin üçün yaradılmış. Kofenin vətənindən yeni gəlmiş yaşıl kofe dənəcikləri əvvəlcə yaxşıca yoxlanılır. Sonra isə unikal texnologiya ilə qovrulur ki, tam aroma yaransın. 100% təbii kofe sizin fincana bu cür gəlib düşür. Cheri sənin üçün yaradılmış.